Gələn ildən vergi sahəsində bir çox dəyişikliklər qüvvəyə minəcək. Bu barədə Vergilər Nazirliyinin şöbə rəisi Gülnar İsayeva ilə söhbət edəcəyik. Gülnar xanım, xoş gəlmisiniz. Təşəkkür edirəm. Gülnar xanım, istərdim əvvəlcə daha çox insanı əhatə edəcək bir dəyişiklik haqqında danışaq. Bu, gəlir vergisi ilə bağlı güzəşlərdir. Bu güzəşlər kimlərə şamil olunacaq? Bəli, sizin də vurguladığınız kimi, ölkədə sahibkarlığın inkişafı və sahibkarlığın inkişafının daha da sürətləndirilməsi, yaxşılaşdırılması baxımından vergi məcəlləsinə bir sıra dəyişikliklər edilmişdi. Və bu dəyişikliklərdə, yəni 5 istiqaməti üzrə olmuşdu o dəyişikliklər. Bunlarda ən çox sahibkarlığın dəstəklənməsi birinci sırada gəlir və ikinci sırada vergidən yayınmanın və kölgə iqtisadiyyatının miqyasının azaldılması, vergi tutma obyektinin genişləndirilməsi, vergi inzibatçılığının təkmilləşdirilməsi və vergi ödəyicilərinin mövcud vergi güzəşlərindən və onlara veriləcək yeni vergi güzəşlərindən istifadənin səmərəliliyi baxımından əhatə eləyəcək. Sizin qeyd etdiyiniz güzəşdə isə vergidən yayınmanın qarşısının alınması məqsədi ilə, kölgə iqtisadiyyatının miqyasının azaldılması məqsədi ilə edilmiş dəyişiklikdir və bugünkü gün cəmiyyətdə, yəni vergi məcəlləsinə edilən dəyişikliklərdən ən çox cəmiyyətin marağına sahib olan, mətbuatda ən çox yer alan dəyişiklikdir. Belə ki, yəni bu güzəşt hüququ kimlərə şamil olunacaq? İlk öncə onu qeyd edelim ki, qeyri-neft sektorunun özəl bölməsinə aid olacaq. Yəni neft sektoruna aid olmayan sahədə çalışan və mütləq şəkildə özəl sektor olan, özəl sahə olan bir müəssisədə çalışan işçilərin əmək haqlarına münasibətdə 100% şəkildə gəlir vergisindən güzəşt müəyyən olunub. Belə ki, yəni qeyri-neft sektorunun özəl sektorunda çalışan işçinin aylıq əmək haqqı 8000 manatadək olduqda, elə 8000 manatın özü də daxil olmaqla, onun gəlir vergisindən, yəni normalda gəlir vergisi tutulmalı idisa, 0% dərəcə ilə gəlir vergisi hesablanacaq. 8000 manatdan artıq olan məbləğdən isə 14% dərəcə ilə verginin hesablanması gözlənilir. Yəni, bu şəkildədir dəyişiklik. Burada vergi ödəyicisinə, yəni bu dəyişikliyə əsas səbəb odur ki, kölgə iqtisadiyyatı azaldılsın və işə götürənlə işçi arasında əmək münasibətləri qanunvericilik çərçivəsində tənzimlənsin. Yəni əmək müqavilənin, bugünkü gün əmək müqaviləsinin bağlanmasından bir çox hallarda yayındırırlar və verilən əmək haqqının rəsmi şəkildə bəyan edilməsindən çəkinməsinlər. Yəni işçiyə verilən əmək haqqının məbləği 8000 manatdırsa, bunu artıq rəsmi şəkildə bəyan edəcək. Heç bir vergi yükü də yoxdur həmin nə işçinin, yəni işə götürən də vergi ödəmir. Və özəl sahənin daha da, belə deyim, stimullaşdırılması baxımından bu güzəştin edilməsi gözlənilir. Gülnar xanım, belə olan halda işçinin dövlət qarşısında öhdəliyi yalnız sosial sığorta haqları olur və sosial sığorta haqlarının toplanması ilə, eləcə də bu sahə ilə artıq yenildən Vergilər Nazirliyi məşğul olacaq. Burada bölgə necə olacaq və hansı dəyişikliklər baş verəcək? Bəli, sizin qeyd etdiyiniz kimi növbəti ildən Vergilər Nazirliyinin nəzarət sahəsinə sosial sığorta ilə bağlı aparılan ödənişlərə və verilən hesabatlara nəzarət əlavə edilmişdir. Və bizim o qeyd etdiyimiz şəkildə bu güzəşt əldə edən şəxslərin 8000 manata dək və yaxud da 8000-dən yuxarı olan şəxslərin, bildiyimiz kimi 8000 manata dək olan şəxslərdə vergi yükü aradan qaldırılıb, onlarda yalnız sosial sığorta ilə bağlı öhdəliklər qalıb. Və əmək haqları 200 manata dək olan şəxslərin, yəni işçi özünün, işçinin ödədiyi sosial sığorta 3,5%, işə götürən isə 22,5% həcmində müəyyən olunub. 200 manatdan əmək haqqı yuxarı olduğu halda isə 10,5% işçinin üzərində, 15,5% sosial sığorta ayırmalarına aparılan ödənişlər isə işə götürənin üzərində qalır. Yəni, ümumilikdə 26% bu şəkildə bölünmüşdür. Sadələşdirilmiş vergi ilə bağlı da müəyyən tədbirlər nəzərdə tutulub, dəyişikliklər olacaq. Bu dəyişikliklərin əsas mahiyyəti nədən ibarət? İstərdim əvvəlcə bu haqda məlumat verəsiniz. Bəli, mən qeyd etdiyim kimi bu vergi məcələsinə edilən dəyişikliklər 5 istiqamət üzrə formalaşmışdı. Onlardan birinci növbədə sahibkarlığın dəstəklənməsi yer alır və sahibkarlığın dəstəklənməsi baxımından vergi məcəlləsinə bir sıra dəyişikliklər olunub ki, onlardan ən mühümü və ən çox əhali arasında maraq doğuran dəyişiklik odur ki, bildiyimiz kimi sahibkar sadələşmiş vergi ödəyicisi olmaq hüququndan istifadə edən fərdi sahibkarlar sadələşmiş vergi üzrə öhdəliklərini Bakı şəhəri üzrə
əldə etdikləri gəlirlərindən 4% dərəcə ilə vergini ödəyirdilər. Respublikanın digər şəhər və rayonlarında, o cümlədən Naxçıvan Muxtar Respublikasında isə bu 2% dərəcə ilə yerinə yetirilirdi öhdəlik. Yəni fərq var idi. Bakıda 4%, Respublikanın digər rayonlarında 2%. Artıq bu fərq aradan qaldırılmış, əməliyyatlarının həcmi 200 min manata dək olan və sadələşmiş vergi öhdəliyi olmaq hüququ olan şəxslər sadələşmiş vergi öhdəliyini bütün ölkə üzrə 2% dərəcə ilə yerinə yetirəcəklər. Yəni 4%-dən 2%-ə endirilib. Bu sahibkarlığın dəstəklənməsi baxımından olan bir dəyişiklikdir. Vergiyutma bazasının genişləndirilməsi baxımından, yəni o istiqamətdə daxil olan dəyişikliklərdə isə, yəni bayaq qeyd etdiyim kimi sadələşmiş vergi ödəyiciləri öhdəliklərini gəlirdən xərclər çıxılmadan, yəni xərcləri nəzərə almadan ümumi hasilatdan əldə olunan gəlirdən vergini ödəyirdilər. Bu halda vergi ödəyicilərinin, yəni bildiyimiz kimi məcəllə ilə müəyyən olmuş hüquq və vəzifələri var ki, onlar gəlirlərinin və xərclərinin uçotunu daima aparmalıdırlar, sənədlər olmalıdır. Yəni bu güzəşt, yəni gəlir və xərclərini çıxmadıqlarından onlar bəzən sui-istifadə hallarına, xərclərinin uçotunun aparılmamasına, gəlir və xərclərin düzgün göstərilməməsinə və ölkə iqtisadiyyatına, belə deyək, mənfi təsir göstərə bilən hallar baş verirdi. Bunun qarşısının alınması baxımından, yəni bir sıra vergi ödəyicilərinin sadələşmiş vergi ödəyicisi olmaq hüququ olan şəxslərin hüquqları məhdudlaşdırılmışdı. Yəni bunlara, yəni nümunə gətirə bilərəm ki, işçi sayı qanunla müəyyən olmuş həddən yuxarı olan istehsal fəaliyyəti ilə məşğul olan şəxslər növbəti ildən sadələşmiş vergi ödəyicisi olmaq hüququ olmayacaq. Yəni bu yalnız 200 min manata dək belə deyək, dövriyyəsi olan şəxslərə şamildir. Eyni zamanda xəzləri məmulatlarının satışı ilə məşğul olan şəxslərin, qızıl və digər zərgərlik məmulatlarının satışı ilə məşğul olan şəxslərin, bilavasitə, yəni birbaşa sahibkarlıq subyektlərinə xidmət göstərən vergi ödəyicilərinin, eyni zamanda lisensiya tələb olunan fəaliyyət növləri ilə məşğul olan şəxslərin sadələşmiş vergi ödəyicisi olmaq hüququ məhdudlaşdırılmışdır. Lisensiyada bildiyimiz ki, bina tikintisinə məşğul olan şəxslərin sadələşmiş vergi ödəyicisi olmaq hüququ isə olduğu kimi qalıb, yəni lisensiya tələb olunan fəaliyyət növünə aid olsa da, yəni buna aid şamil olunmayıb. Və sadəcə insanlar arasında belə bir fikir formalaşır ki, sadələşmiş vergi ödəyicisinin məhdudiyyət qoyulub, onlar mütləq şəkildə ƏDV ödəyicisi olacaqlar. Xeyr, əgər qeyd etdiyim kimi əməliyyatların həcmi 200 min manata dək olarsa, həmin ödəyicilər, yəni bu il sadələşmiş vergi ödəyicisi olan şəxslər növbəti ildən fərdi sahibkarlar gəlir vergisi kimi, hüquqi şəxslər isə mənfəət vergisinin ödəyicisi kimi fəaliyyətlərini davam etdirə bilərlər. Təbii ki, 200 min manatdan dövriyyə keçdiyi halda onlar ƏDV ödəyicisi kimi qeydiyyata alınmalıdırlar qanun çərçivəsində. Və əlavə olaraq onda qeyd edeyim ki, bizim yəni güzəştlərdə bu sahibkarlığın dəstəklənməsi baxımından kiçik orta biznes sahibkarlıq subyektlərinə və mikro sahibkarlıq subyektlərinə bir sıra güzəştlər verilmişdi və həmin sahibkarlıq subyektlərinin dövriyyəsi 200 min manata dək olduqda onlar artıq sadələşmiş vergi ödəyicisi ola bilmədiklərindən gəlir və mənfəət vergisinin ödəyicisi olurlar və həmin halda gəlir və mənfəət vergisinin ödəyicilərinə mühüm bir dəyişiklik olub ki, mikro sahibkarlıq subyektlərinin sahibkarlıq fəaliyyətindən əldə etdikləri gəlirlərinin 75%-i gəlir və mənfəət vergisindən azad edilir. Bu da demək olar ki, yəni həmin sadələşmiş vergi ödəyicisi kimi öhdəliyini yerinə yetirdiyi halda ödəməli olduğu vergidən hətta bəlkə də yəni hesablansa az bir nəticə deməkdir. Və bu güzəştlərin hansısa bir müddəti varmı, yoxsa müddətsiz tətbiq olunur? Xeyr, 7 il müddətinə kiçik orta biznes klasterlarına daxil olun. Bildiyimiz kimi kiçik orta biznes agentliyi yaradılmışdı ki, həmin o agentliyə, yəni kiçik orta biznes klaster şirkətlər qrupuna daxil olan şirkətlər KOB-da reyestrə alındıqları tarixdən 7 il müddətinə şirkətlər mənfəət vergisindən, ƏDV vergisindən, əmlak və torpaq vergilərindən azad ediləcəklər. Həmin o kiçik orta biznes klasterinə daxil olan şirkətlər emal və istehsal prosesində istifadə etdikləri texnika, texnoloji, avadanlıq və digər qurğuları idxal edən zaman, ölkə ərazisinə gətirən zaman ödədikləri idxalda ödədikləri ƏDV-dən azad ediləcəklər və qeyd etdim ki, mikro sahibkarlıq subyektlərinin
müddətsiz olaraq sahibkarlıq fəaliyyət zamanı istifadə etdikləri əmlak vergisinə görə, yəni burada heç bir müddət müəyyən olunmayıb, əmlak vergisindən tamamilə azad edilirlər. Gəlir və mənfəətdən isə 75% hissədə azad olunurlar. Eyni zamanda həmin mikro sahibkarlıq subyektlərinin uçotunu rəsmi şəkildə, yəni şəffaf şəkildə apardıqları halda onlar öz təsisçilərinə, payçılarına verdikləri dividenddən ümumi qaydada əvvəlki, yəni bugünkü gün qüvvədə olan qanunvericiliyə əsasən 10% dərəcəli ödəmə mənbəyində vergi ödəyirlər ki, bu öhdəlik də artıq onların üzərindən qalxmış olur. Eyni zamanda əsas vəsaitlərinə görə sürətli amortizasiya normaları tətbiq olunur ki, bu da gəlirdən çıxılan xərc zamanı nəzərə alınır. Yəni, bir çox stimullaşdırıcı tədbirlər var, yəni belə qeyd edim. Yəni, Vergilər Nazirliyinin bu güzəşlərdən yararlanmaq istəyən sahibkarlara əsas mesajı, əsas müraciəti nədən ibarətdir? Yəni, yararlanmaq üçün nə etsinlər? Yararlanmaq üçün, yəni qeyd etdiyim kimi, gəlir və xərclərin uçotunu şəffaf şəkildə aparmalıdırlar. Artıq bu sadələşmiş vergi ödəyicisi olmaq hüququ məhdudlaşdırılmış şəxslər məcburi qaydada uçot aparmalıdırlar ki, onların, çünki bildiyiniz kimi, vergi öhdəliyi əgər gəlir mənfəət vergisinin ödəyicisi kimi yerinə yetiriləcəksə, əldə olunan gəlirdən çəkilən xərclər çıxılmalıdır ki, yerdə qalan gəlirdən gəlir və mənfəət vergisi ödənilsin. Yəni bu hallarda, yəni şəffaf uçotluluğun aparılması, yəni vergi ödəyiciləri arasında uçotluluğun aparılmasına, əməl olunmasına sırf nail olmaqdan və düzgün vergidən yayılmanın qarşısını almaqdan ibarət və vergi ödəyiciləri bu uçotu apardıqları halda mikro sahibkarlıq subyektlərinə aid edildiyi təqdirdə və yaxud kiçik orta biznes klaster şirkətlərə aid edildikləri halda, yəni o meyarlara cavab verdikləri halda vergi məcəlləsi ilə müəyyən edilmiş güzəşlərdən heç bir məhdudiyyət olmadan sərbəst yararlanma imkanı əldə edəcəklər. Çox sağ olun, təşəkkür edirəm suallarınıza cavab verdiyiniz üçün. Xatırladım ki, qonağımız Vergilər Nazirliyinin şöbə rəisi Gülnar İsayeva idi.